Kanal 13-ün efirində bugün yayımlanan sosial təminatı az olan ailələrə dövlət tərəfindən ayrılmış 190 manat yardım almaq üçün gələn vətəndaşlardan götürülən müsahibədə oradakı vətəndaşlardan birinin səsləndirdiyi 5 manat ver, polis səni qabağa salsın iddiasına Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəhbəri Elşad Hacıyev münasibət bildirib. O, vətəndaşın səsləndirdiyi fikirlərin əsasız olduğunu deyib. Qurbanı Vaqif Eydər oğlu. Neçə saatlıq dayanırsınız? Neçə saat yox, 2 gündür mənim uşağım gəlir. Mən özüm diyaliz xəstəsiyəm. Sabunçuda diyaliz oluram. 2 gündür gəlir uşağı növbət götürür, növbət gedir. Yəni, burada narazılıq edirlər. Amma eşitdiyimə görə 5 manat verirsən polisə, sənin qabağa salır. Burada mən göz qabağım. Kanal 13 internet televiziyasında vətəndaşın səsləndirdiyi iddia polisə 5 manat ver, səni qabağa salsın. Tamamilə əsassızdır, həqiqəti əks etdirmir. Xüsusi karantin rejim tətbiq olunandan bugünə qədər bu və ya digər buna bənzər negativ fakt tərəfimizdən qeydə alınmayıb. Sosial izolyasiya qaydalarına əməl olunması üçün tərəfimizdən üzərimizə düşən bütün vəzifələr qeyd-i şərtsiz icra olunmaqdadır. Həyata keçirilən bütün tədbirlər, şəhər sakinlərinin təhlükəsizliyin təmin edilməsi və onların sağlamlığının qorunmasına xidmət edir.